Beats. Raduelli, Aywar Silva, Abdullayev topu itirir. Bu isə komandasına baha başa gələ bilər. Bakının 4 futbolçusunu görürük. 4-3 Minnalba Kalona. Ve bu da 3. gol. 3-0 bu artıq qələbə demək görməsi komandasına. Bakı komandasının əvvəl keçilərini bu qələbə münasibətində vaxtından əvvəl olsa təbrik. Hesab açılır. Mindaugas Kalunas maçın 63. dəqiqəsində Bakı futbolçularını önə keçirir. Bir dəfə çox gözəl zərbəsi top qapı dibinə dəymişdi. Bu dəfə isə gözəl bir zərbə endirdi. Mindaugas Kalunas və top qapıya daxil olur. Cərimə zərbəsini yerinə yetirir. 7-ci dəqiqə başlayıb artıq Lənkəran şəhər stadionunda. Əfran İsmailov cərimə zərbəsini yerinə yetirir, ancaq top canlı səhvdən qayıtdı. Yenidən cərimə meydançasına ötürmə. Və qapı boşdu indi. Qapı boşdu, top qapıdan keçir. Mindaugas Kalonas 7-ci dəqiqədə Bakını hesabdır əl çıxarır. Rasim Ramaldanov və qapçı Orxan Sadıqlı bir-birlərini başa düşmürlər. Nəticədə top qapıdan keçir. Mindaugas Kalonas 7-ci dəqiqədə Bakını hesabdır əl çıxardı. Təkrar izləyin. Qoduş Mario Horvat topu xeyli rəliyir. Meydana mərkəzində komanda yollaşma vaxtında gördüm. Mindaugas Kalonasın ötürməsi. Əfran İsmailov hücumu davam etdirib. Ötürməsi dəyə qalamadı. Kalonas və Mindaugas Kalonas komandanın ikinci qolunu vurur. Bakı 2, Rəvan 0. Ardıcıl qollar Rəvan komandasının futbolçuları. Rəvan komandası ümumilikdə bu dəqiqələrdə şoxdadır. Mindaugas Kalonas hücumun qurulmasında özü yaxından iştirak etdi. Komanda yolbaşını çox gecə görür, oyundan kənar vəziyyət yoxdur. Güre Travner yenə də əl oynuyor. Sloveniyalı futbolçu ötürməsini etdi. Lokuş Mario Horvat hücumun istiqamətini dəyişir. Əfran İsmailov sağ cənətdən komanda yolbaşı da irəliyir. İrəlidə Rauf Əliyev ötürmə gözləyir. Əfranla sol tərəfə doğru çox gecəl ötürmə. Mindaugas Kalonas və gol! 3-0, Bakı 3, Rəvan 0. Mindaugas Kalonas fərqlənir. Əfran İsmailovun da əlbəttə ki ötürməsini qeyd etmək lazımdır. Bu dəfə məhsullar ötürməklə yaxda qaldı. Amma eyni zamanda əlbəttə ki Qarqaparına görə Qarqaparına görə başqa manasını Şorik topu qəbul etdi. Salçıqda cərmə edəcə istiqamətdə ötürmə başlıq, qapıya zərmə və gol! Bakı hesab açır, Mindaugas Kalonasın qolu. Mindaugas Kalonas, bəli, ötən mövsümdə Rəvan heyətində göstərdiyi oyunlar.
seçilirdi bu futbolcu en yaşlardan biri olduğunu subut edildi ve Milinko Pantic ekranlarınızda gördünüz. Bakının yeni baş meclisi artık 12. dakikada Baytax klubu hesabı açır. Golun müəllifi isə standart vəziyyəti yerinə yetirəcək. 59-cu dəqiqə oynanılır. Qapı qarşısına ötürmə. Mindalmasından əvvəl İlqar Qurbanov, Richard Almeida. Amma Qalaxundov topa çatır. Qapı qarşısına daha bir ötürmə. Hücum davam edir. Mindaugas. Qalonas Mindaugas. Onun zərbəsi və gol! Mükəmməl bir gol. 2-2. 59-cu dəqiqə. Qalonas Mindaugas. 2-2. Çox əla bir gol. Bu stadionda ardıcıl ikinci oyununda Mindaugas Qalonas ümumiyyətlə Revan'ın niyyətində ikinci görüşünə ikinci golunu vurur. Əla oynayır Mindaugas Qalonas bu qarşışmada. Kim verir? Topu özündə saxladı, özündə rəqib cərimə.
ukázat svou zbraň, to vyzeralo na hru rukou, ale nepískalo sa, pozor na zakončení a dostávame gól! Neuveriteľné. No do... Stražený Hubočanom. To už je dnes väčšia hviezda ruskej ligy ako Davida Šembera, aj keď na mená sa v Rusku nezabúda. Teraz pozor na tohto nepríjemného a technicky veľmi dobre vybaveného hráča. Hlavne Šalátom a Kornel Šalata zrejme prispel radami, ako bráni tohto hráča, ktorého v prvom polčase zatienili iní spoluhráči. Medzi inými aj Mindaugas Kalonas. Dobrá prihrávka na hranicu pokutové územie a ešte, že tam... Kde ešte žiadny veľký klub netrénoval, ale úspechy už dosiahol. Predovšetkým s Ferencvárosom Budapešť. Kuciak vyráža! Pritlak... Štyria litovskí hráči idú proti štvorici a teraz už petici našich braniacích, ale stále to zaváňa nebezpečenstvom. Kalonas. Škrte. Vəziyyətdə təcrübəli, yəni Zırmanoviç kimi təcrübəli futbolçu qaydanı pozmaya da bilərdi. Qapıya doğru daha bir təhlükəli zərbə. Və yenə də. İşarəti verildi Bakı hücumda da Kalonas. Qapıya doğru zərbə, qapçı yaxşı oynuyor. Mindaugas Kalonas. İndi hesab... Kalonas. Kalonas ilerləyir. Kalonasın zərbəsi və... Məcidov. Məcidovun... 5 dəqiqə qalıb, bax var, Məcidov, zərbə olacaqmı? Qapçı, Məcidov! Ardıcıl 2 epizodda, yaxşı oynayır. Rani Begovic, to je taj oprez koji moramo da imamo. Zato se... Ekamon, kuvvetli zərbə. Topu. Marius Pena tərəf vurdu, Kalonas sol canta Cavit Hüseyin hücumu davam etdirir, Cavit Cəmil açısına baxır, Cavit'in zərbəsi və gol! Cavit Hüseyin olun neseniai. Rungtyniavęs pats, žaidės ilgą laiką Anglijoje, Southamptono klube, o tuo tarpu pavojingas epizodas prie Latvijos rinktinės vartų ir puikios galimybės dabar. Nei rungtynės su Müncheno Bayernu. Cauna gavo traumą ir priversta dabar ją gydytis. Tuo tarpu dabar kampinis prie Latvijos rinktinės vartų, pavojingas epizodas ir įvartis. 1-0 Lietuvos rinktinė įsiveržė į priekį po kampinio. Kamuolį galvą į vartus siunčia ne kas kitas. Prieš smūgį. Iš karto kai Latvijos futbolininkai pajudėjo, atsidūrė už nugaro. Dabar Kalonas su kamuoliu smūgis. Kamuolys liečia, atrodo, skersinį. Ir atsidūrė. Ir daugelis jums atsimenate, galbūt tas rinktinės geresnės kartos ir galiai. Lietuvos komandos ataka. Kalonas su kamuoliu iš tikrųjų skampo bandė smūgiuoti pats. Gal galima buvo padaryti tam ir kamuolį komandos draugams. Rafaeliev į šonį. Rafaeliev sol žartan didžiamėda. Kaçasına kovabilir, onun ötürmesi, Kalonas, Kalonas kapıya zərbe ve top kapı üstünden geçir. Mindaugas Kalonas, ikinci gol. Pokreysin, Leeds patinu kalıyor, nam atkalaizet bomba paklu. Mu spele taj s Lietuviešiem pistam, sudbrugom steicam spele Andris Vanins. A tieši Mindaugas.
Ідіть, Металург виходить вперед. Рахунок. А то буде тяжке. До прегустеної обрани, до сформованих радов. A končíme prakticky hned na prvej linii, hned na prvom možnom hráčovi. Kalonas. Ako dobrá snaha Maka. Švento, teraz centruje Dušan Švento, ešte nadvihnutá lopta, ale Jakubko vedel, že ju nemá. Kucka. Safara. Vynikajúca ulička Mak. Čo urobí Robert Mak? Ešte sa pozrie. Stále on bojuje, snaží sa, ale bude mu pískaný pap. Klimavičius a to treba využiť, lebo ako náhle je Litva pod sústavnejším tlakom vo vlastnom pokutovom území. Tam vidno tú nezohratnosť obrannej štvorice a vtedy treba...